Aydın Arslanın qələmi. Səsləndirdi Yunis Nadir. Tərcümə-i əhvalım. Qəlbimdə ilk sevginin qeysəriyə çapağı. Sinəmdə kasıblığın silinməz çarpaz dağı. Ehtiyacın tapdağı. Gözümdə tənhalığın məzlum yetimçəliyi. Qoltuğumda zamanın yüklədiyi xoruzum. Çeynənmiş etibarım. Kürəyimdə dostların sən qardaşsan dəliyi. Kirpiyimdə həsrətin ölümcül rütubəti. Gələr gəlməz söhbəti. Peysərimdə Xocalı, Şuşa, Laçın, Kəlbəcər. Xəyalımda hələ də azad olmaq sevdası. Vicdanımda dağ boyda susqunluğun damğası. Boynumda ağ qızıldan müstəqillik xaltası. Üzümdə şəhidlərin yerdəki qan ləkkəsi. Ovcumda paralanmış məmləkətin tikəsi. Yanmışların ölkəsi. Sınmışların ölkəsi. Dilimdə milyon dənə ax niyə kəlməsi. Ucağımda kəfənsiz, boğulmuş, boğdurulmuş, itib batmış haqq səsin. Kəsik-kəsik nəfəsin.